Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizlər yenidən xoş gəltdik. Bura Şəmkir rayonudur. Şəmkir rayonunda Kraz deyilən yolun kənarında, yəni həmin yoldan maksimum 300-400 metr məsafədə 6 sot torpaqda, bax, bax belə bir yarım tikili satılır. Qiyməti 23.000 manatdır. Qiymətində mütləq razlaşma olmalıdır. İnsə bu həyət haqqında sizə bir balaca məlumat verim. Dədiyim kimi 6 sotdur, yəni 20-nin 30-udur. Gördüyünüz kimi ətrafı bir neçə yerdən barı tois ba, ətrafında barısı var, yəni hörülüb, 2 qat kubikdir, 3 otaq bir zaldır. Bu hal-hazırda evin xarici görünüşünü görürsünüz. Qiyməti 23.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Deməli, mən bildiyimə görə bax bu qarşıda zaldır, zalı çox böyükdür. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satgədən sənəddir. Bundan başqa yaşayış məntəqələrinin torpaqlarıdır, yəni xüsusi mülkiyyətdir. Sənədində mən necə deyirəm, bu cürdə göstərilib, bura otaqlardan biridir, 3 otaq bir zaldır. Bax, bu cürdür. Qiyməti 23.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. Bura isə ikinci otaqdır. Mənə elə gəlir ki, otaqlar 4dən 4dədir. Ancaq zalı böyükdür. Hardırsan Ola bilər 8in 4dədir. Yaxda 10un bu maksimumdur. Bura isə deməli üçüncü otaqdır. Bax bu cürdür. Gördüyünüz kimi 2 qat kubiklə hörülüb. Deməli bu qraz yolu değilən ərazidə e, orta məktəb var. Məktəbin məktəb pravda adınadır. Bura mətbəxdir. Bax mətbəx bu cürdür. Mətbəxdə böyükdür. Hərsi 4in 4dədir. Qarşıda isə hamamıdır. Bax bu deməli Bu qarşıda mən sizə göstərəcəyim Yasamal dağıdır. E, yaxınlıqda Aydan Market deyilən bir market var. Yəni bu ərazi həmin marketə görə çox məşhurdur. Şəmkir rayonudur. İndi isə bax bu gördüyünüz e, deməli təpə deyim, dağ deyim. Bax onun arxası, bax o tərəfdə Yasamal dağıdır. E, təxminən bax ərazini mən sizə göstərdim. Qiyməti 23 min manatdır qiymətində mütləq razlaşma olmalıdır. 6 sotdur. Bağ belən. Sizlərə uğurlar.